Yox, bura hansısa ucqar dağ kəndi deyil. Şəhərin mərkəzindən çox da uzaqda yerləşməyən Binəqədi rayonunun Sultəpə qəsəbəsidir. Bu möhtəşəm yol isə Sultəpə qəsəbəsinin əsas yoludur. 3-4 ay öncə Azərsu burada təmir işləri aparıb yolları daha bərbat vəziyyətə qoydu və elə həmin vaxtdan bələdiyyə sədrinin yolları düzəldəcəyi deyilir. Amma yəqin ki, hələ o möhtəşəm gün gəlib yetişməyib. Bu yollarda nəqliyyat vasitəsi ilə gedən zaman sözün əsl mənasında kimin böyrəyində nə daş problemi varsa hamısı öz həllini tapır. Hətta taksi sifariş edən zaman belə heç biri bu yola girmək istəmir. Buradan hər gün keçən ağır tonlu tırlar isə yolu biraz da çöktürüb. Maraqlıdır, görəsən, hər il ölkə başçısının yolların infrastrukturuna ayırdığı milyonlar hara gedir ki, ölkənin hər yerində bu cür yol problemləri yaşanır. Hər halda, ümid edək ki, aidiyyəti qurumların bu işə bir əncam çəkəcəyi gün çox da uzaqda deyil.